Sentyabr ayının 13-də bir xəbərin efirində 92 saylı bağçada direktor Mavinin uşağını bağçaya qoymaq üçün valideyndən 300 manat pul istəməsi haqda sujet efirə gedəndən sonra studiyamıza daxil olan şikayətlərin ardı arası kəsilmir. Biləcəri, Binəqədi, Xırdalan, ümumiyyətlə Bakı şəhəri və regionlarımızda eyni halın mövcud olduğunu təsdiqləyən görüntülər, səs yazılarını bizə göndərən şikayətçilər bağçalarda rüşvətin yığışdırılmasını, Bakı şəhər icra hakimiyyətinin məsələyə dırnaqarası baxmamağa səsləyiblər. Daha bir səs yazısı Bakı şəhərə Asif Məhərrəmov küçəsi 176 ünvanında yerləşən 96 saylı bağçanın direktor Mavini Almaz xanımla valideyn arasında baş verən dialoqdur. 4 yaşlı uşağı bağçaya götürmək üçün anadan 300 manat rüşvət istəyən Almaz müəllimə hələ bir minnət də qoyur. Deyəsən, bağçaların hamısının öz standart qiyməti var, 300 manat. Görəsən, bu qiyməti kim qoyur, direktor yoxsa Bakı şəhər icra hakimiyyəti? Mövzunun davamı olacaq. Qoymaq istəyir Baxçada olmuşsunuz? Burada? Aha. Ya tanışlarımız var. Hansı qurum? Burada. Ama onlar bir dəfkə yaxşı baxçadır. Yani ki, iyi boy olmamışsın. Yani onu soracağım ki, yerdə də hiç gəlməmişsin. Uşağı baxçaya qurmaq istəyirəm. Ha, gəlmişdi. Bir dəfkə sonra rayona getdi. Dedilər ki, yoxdur burada hiç gəlməmişsin. Bir dəfkə danışın. Şey, həmçinin özü yay boyu bu dolu 30 gəlcək. Şu an özün atak yaşıyorsun. Özüm demək 20 yamaqdırıb da yaş verəndiyiz. Prosta oradan yadı gətirəndiyiz. Yəni, alın tamı tərəfdə. Altı da tərəfdə olsun. Şu an neçə yaşı var? 4 yaş. 2015 deyil. Neca? 2015 donanlı mı? 2015. Ama sen de gelirler doğru olursan biz kez vermişsin. Bu hangi sözü göz gelinde? İstediğiniz kadar sen gelirler doğursun. Özde 2015. Özün işte sen bunu özün kızı satır. Kızı satır. Magazinde ya. Satmayın ya. Kızı şu an var. Sonra ki hiç gelmişsin deyim sana yer var, yer dolu. Bu bir tane görüm hala parkta yer olsa, 2015 deysen. Bu bir tane görürsen. 300 mu? 300. Yani yoldaşının bağışını görürler de olsun. Bağlı bir alınmaz. Biraz aşağı yanarmış. Sen biraz aşağı. 350'den dolan keserler. Böyle iyice doldu. Ama bu şapırlarla da olduğunu bilir.